Tarım əmin necə yaşayırsınız? Elhamdülillah, hər şey. Ümumiyyətlə, müəllim kitabına münasibətiniz nə çox pis. Tahir bəy deyəcəm, tamam. Yox, bəy, ümumiyyətlə, bəy sözündən xoşum gəlmir. Bəy sözündən də xoşunuz gəlmir. Buradan sağa, hə. Bəy sözün 90-cı ilin əvvəllərində elə pis bir ifadəyə elə bir çevrilib ki, yəni mənim assosiasiyalarım çox pisdir o sözlə. Bəy ifadəsi adiləşib. Bəli, təəssüflər olsun ki. Müəllim elə müəllim kimidir. Mən bir vətəndaş kimi deyə bilərəm ki, təhsilin səviyyəsi o qədər də qənaət bəxş deyil. İndi soruşacaqsa, təhsil hara, bəy hara, müəllim hara. Hər şey təhsildən başlayır bəyə. Hər şey təhsildən başlayır. Hər şeyin kökü təhsildir. Zövqlər də təhsildən başlayır. Hər şey. Televiziya təhsildən başlayır. Səhiyyə sistemi təhsildən başlayır. Ümumiyyətlə... Adi insanların mədəniyyət davranışları təşəkkürlər. Bəli. Yaxşılıq, pislik, dostluq, qardaşlıq. Pozitiv, negativ. Pozitiv, negativ. Nə mənim, düşmənçilik. Hər şey təhsildən başlayır. Ona görə mən bunu demişəm, deyirəm və həmişə deyəcəm ki, təhsilimiz yüksək səviyyədə olmalıdır ki, biz ümumiyyətlə cəmiyyətimizin mənfi tərəflərini heç müzakirə edəməyək. Amma Tahir müəllim, baxın, təhsilimizin pis olması artıq klişəyə çevrilirəm və burada biraz qeyri-səmimiyyət var. Yəni, hamı rəsmən bunu deyir, amma heç kim çıxıb demir ki, misal üçün, mənim qızım 8-də oxuyur və konkret bu halına rastlaşıram və ona görə də təhsilimiz pisdir. Bəlkə, dəqiq ünvanları söyləmirik, dəqiq halları təsvir etmirik. Misal üçün, mən son zamanlar nə işləm? Deyirlər ki, təhsil düzəlir. Sizin qulağınıza gəlir çatır belə söhbətlər. Tək elə olsun. Hara gedirəm, hamı bir nəfər kimi deyir ki, 8-ci sinifdən sonra qızım filan repetitorun yanına gedir, 9-cu sinifdən sonra oğlan filan müəllimin yanına gedir məktəbdən sonra. Aha. Bizim vaxtda bu qədər şey olmuyor. Hə, fakt budur da, yəni buna əsaslanırıq. Bizim vaxtda, valla, bir müəllimin yanına, dərsdən sonra bir müəllimin yanına gedənə pis baxırdılar, nəyə görə? Tamam, repetitor yox idi sizin vaxtınızda. Valla, mən sizə bir söz deyim də, mən gedmişəm riyaziyyətdən bir müəllimim var idi, o da axırıncı sinifdə olur. Sonra qəbul imtihanlarına gələndə başa düşdüm ki, boş şeylərdir. Sən demə, hamısını özüm bilirdim. Yəni ki, bizim belə güclü müəllimlərimiz olur. Çox da təhsil haqqında danışmayacağım. Siz dediniz ki, mən bu barədə danışmaq bir müəllimin dərəcə düzgün olar. Bilirsiniz, mən bu barədə danışmışam, çox danışmışam səhnəmizdən. Nə qədər bizim tənqid edici səhnəciklərimiz olub. Elə ilk səhnəmiz olub, ən məşhur səhnə elə en sayılı məktəb. Hələ Heydar Əliyevin vaxtında olub. Şəxsən özü izləyib bu səhnəci. Əgər videolara, arxivlərə fikir versəz, çox böyük maraqla izləyib. Və konsertdən sonra məhz bu səhnəciyə toxunub. Xatırlayıram. Orada Murad Dadaşov məktəb direktorunu oynayırdı. Mən də Təbaşir müəllimə bir obrazı var idi. Xatırlayıram, xatırlayıram. Yəni, inanın mənə bu olub 99-cu ildə. Studiya zəng var bu məqamda. Söndür bunu, rahat danışaq. Hə, rahat danışaq. Yəni, 19 il keçib o vaxtdan, təsəvvür edirsiniz. Yəni, bu səhnəciyədə danışmışıq. Hələ də danışırsınız, hələ də bu barədə deyirsiniz. Deyirlər, tənqid olmasa inkişaf olmaz. Bizim indi KVN-imiz, KVN yox. Nə danışırsınız? Planet Partiz Bakumumuzun timsalında satiramız var. Mən bunu həmişə statuslarda yazıram ki, bilirsiniz, satira yoxdur və onu yalnız siz edirsiniz. Sizin düzəltməyə cəhd etdiyiniz məsələ... Bunu bizə hər adam deyəm. Düzəldə bilirsinizmi? Mən onu bilmək istəyirəm ki, yəni, hədəf... Nömrəciyi göstərmək deyil axı, hədəf o problemi aradan qaldırmaqdır. Onu edə bilirsinizmi? Gəlin, belə danışaq da. Qabaqlar daha çox dinləyirdilər, daha çox qulaq asırdılar bizim. Nəticə çıxarırdılar. Fikrimizə, bəli. İndi qulaq asmırlar. Nəinki qulaq asmırlar. Hətta tənqid edici fikirlə çıxış edəndə deyirlər, yox aşı, bilirsiniz, bunlar çətin adam vardır, bunlarla mümkün deyil. Bunlar belə, bunlar elə, valla... Hərdən elə münasibət göstərirlər ki, valla, mən erməni ilə özümün arasında bir fərq görmürəm. Bir düşmən kimi qəbul edir. Çünki tənqid edirsən. Valla, axı, mən bunu ancaq, necə deyirəm, deyilsə, mənim ürəyim yanır, başa düşürsün, canım yanır bu ölkə üçün, bu vətən üçün, ona görə danışıram. Mən həmişə bir söz demişəm, bilirsiniz, susanlar kimdir? Susanlar potensial olaraq düşməndir. Çünki susan adam... Etinasızdır, ürəyə yanmış. Gəlin, belə deyək də, sizin ailəvizdə bir negativ hal baş verərsə, nə deyəcəksiniz? Münasibət bildirəcəksiniz. Münasibət bildirəcəksiniz. Mənim ölkəmdə, mənim vətən mənim ailəmdir. Hər bir vətəndaş mənim doğmamdır. Həmişə demişəm, qurbanlı bu millətin yaxşısına da pisinədir. Çünki mənimdir. Başa düşürsünüz. Ona görə də mən danışıram. Ona görə KVN danışır. Ona görə Partiz Bakumu danışır. Ona görə fikrini bildirir ki, bu negativ hallar aradan qaldırılsın. Qırağdan baxan əsl düşmən bizim o negativlərə sevinməsin demək istəyirdim. İndi deyirlər, ləhcə ilə danışmaq olmaz. Sevinməsin. Bəli, sevinməsin. Nömrə 10. Gör görmən nə halda qaldım buralar.
reperdir. Mənim ailəmimdə o reper kimi də qalacaq. Bu cür onun infalarını şəxsən mən deyə bilmərəm ki, qəbul etmirəm, amma mənim xoşum gəlmir. Mən hər yerdə çalışıram ki, ləhcəsiz danışım. Amma inanın mənə, evə girim, gələcəyik, gedəcəyik, oturacaq və s. Çünki bu bizim qanımızdadır da bu. Çox gözəl bir fikirdir son zamanlar səsləndirilərin. Efirdə ləhcəyə danışmaq doğrudan da olmaz. Yəni efir dili olmalıdır. Bəli, təmiz Azərbaycan dilində danışmaq lazımdır. Bunu təbliğ eləmək. Tarım, sizə gəlmir ki, efirdə artıq falan şey olmaz, efirdə bəhmən şey olmaz məsələləri. Öz-özlüyündə bir arxaikləşib, çünki efirdə artıq hər şey görürük. Yəni artıq efirdə hər şey olar da belə çıxar da. Çünki o efirdə öyle ax. Söhbət əsl efirdən gedir. İndiki efir efir deyil. İndiki efir, təsirlər olsun ki, elə bir... alaqlar basıb bizim o efirimizi. Onu təmizləmək istəsək, gələk qabaqlar subotnik var idi, Voskresnik, subotnik də bizim vaxtımızda. Gələk hamılıqla çıxaq, efirimizi o alaqlardan təmizləyək. Amma şans var təmizlənməkdə, yoxsa artıq kələfin ucu tipdir? 100%, gələk hamı danışsın. Tək biz danışsaq alınmayacaq. Tək Rasim Balayev danışsa alınmayacaq. Tək Çingiz Abdullayev danışsa alınmayacaq. Amma çox da negativ deyil. Dövlət televiziyamız, ictimai televiziyamız. Mən həmişə demişəm ki, istisna var. Bax, nə qədər də Azərbaycan dövlət televiziyasını biz tənqid eləsək də səhvçilərimizdə. Amma gələ faktları da biz qəbul edək. Faktlar da ondan ibarətdir ki, Azərbaycan dövlət televiziyası, bizim mədəniyyət kanalımız, ictimai televiziya əsl Azərbaycan mədəniyyətini təbliğ edən kanallardır. Onlar olmasaydı, biz ümumiyyətlə indi Azərbaycan musiqisi nə deməkdir? Bu suala biz cavab tapaq. Tamam, niyəsi var axı, onların dəstəyi var demək ki. Özəl kanal isə özü öz hesabına dolanmalıdır. Bu trash göstərməsi necə dolansın? Bu, bilirsiniz, bu çıxış yolu deyil. Mən bu haqda bir neçə dəfə televiziya rəhbərləri ilə danışmışam. Onlar deyirlər ki, hə, İndi adlar çəkməyəcəyik də, misal üçün, bu bayağı müğənni də lazımdır, bu əsr müğənni də lazımdır, xeyr. Sən bayağı müğənnilərlə Azərbaycan xalqının zövqünü bozursun, başa düşürsünüz. Paradoks biz sizlədən ibarətdir, Rəşid Beybutovu, Şövkət Ələkbərovanı, Mirzə Babayevı, Sara Qədimovanı dəstəkləyən, alqışlayan xalq bu günləri bayağıları alqışlayır. Paradoks budur. Axı, bunlar olmasaydı, mən susardım. Bizim bu boyda məktəbimiz olub. Üzeyir bəyin yaratdığı məktəb, Qara Qarayevin, Fikrət Əmirovun yaratdığı məktəb olub. Axı, bizim belə övladlarımız, şanlı şöhrətli bəstəkarlarımız olmasaydı, mən bugün susardım. Tarımən, qlobal bir prosesdir əslində. Mən indi bir başqa bir aspektdən bu məsələyə yanaşım. Görüm, siz buna razısınızmı? Mənə elə gəlir ki, ümumiyyətlə, dünyada bayağılaşma və bəsitləşmə prosesi gedir. Çünki, baxın, 60-larda, 70-lərdə Sinatra, Nat King Cole, Elvis Presley idisə, bugün o hitparatlarda o sənətkarlar at oynadırdısa, indi Nicki Minaj məlum nahiyyəsini oynadır. Birləşmiş Ştatlarda da, Kanadada da, Britaniyada da və eyni proses, eyni durumda Azərbaycanda baş verir. Bir başqa bir məsələ də var, istəyirəm buna şərh verəsiniz. Məyər 60-da, 70-də, 80-lərdə insanlar dövlət televiziyası vasitəsilə, yəni senzuran içində olan media vasitəsilə akademik musiqini dinləsələr də, rayonlar arası avtobuslarda dodağına gülüş qonub, Cəmilə qızım Cəmilə, Dolya Varavskaya dinlənilmirdimi? Yox. Dəyəməm, axı o vaxt da var idi bu mahnı adamısı. Təbii ki, var idi. Biz indi nədən danışırıq? Biz sizlə efir barəsində danışırıq, düzdür. Hə, efir barəsində danışırıq. Yox, yox, mən onu demək istəmirəm. Mən demək istəyirəm ki, söhbət kütləvi musiqlə danışırsa, o heç vaxt akademik olmayıbdır. Təbii ki, onda demokratik qaydalar, qərarlar, azadlıq, aşkarlıq. Əgər belə şeylər millətin zövqünə toxunursa, bizi yaralayırsa. Bəli, bizim qəlbimizi yaralayır belə şeylər. Axı, can-canadır, can-cana necə gəlib, misal üçün, bizə meydan oxuya bilər? Necə o boyda sevgilimdən sonra, o boyda Bakı haqqında mahnılardan sonra, o boyda mən xalq mahnılarını demirəm, Sarı Gəlin, Amantello'dan sonra o cür mahnıları efirə necə buraxmaq? Sonra həmin telekanallar bütün günü qışqır-bağır salırlar ki, ermənilər bizim xalq mahnımızı mənimsədilər. Qardaş, sən bunun kökünə bax da, niyə mənimsin? Çünki sən həmin o xalq mahnıları təbliğ eləmirsən. Sahib çıxmırsan. Sən həmin xalq mahnıları ayda ildə bir dəfə yada salırsan, ermənilər isə bunu hər həftə, bəlkə də hər gün təbliğ edirlər. Hər yerdə.
Harda yaşayırsa erməni, fərqi yoxdur. Suriyada, Livanda, Fransada, Kanadada, Amerikada. Onlar hər yerdə bizim mahnıları oxuyurlar və mən sizə deyim ki, artıq belə getsə 10 ildən, 20 ildən sonra biz bunu sübut edə bilməyəcəyik onlara. Çünki deyəcək ki, deyir, sizin mahnılar budur. Səni deyirlər, nə, Ayşe, o ümumiyyətlə bir abırçılıq. Mən demirəm ki, bunlar olmamalıdır. Başa düşürsünüz. Toy mahnıları ayrı, amma efir başqa cür olmalı. Çünki efir bizim cəmiyyətimizi marifləndirir. Efir istiqamətləndirir. Nömrə 9. Yoxdur bunun bizə inan faydası. Söndü məhəbbətimizin lampası. Problemdir. Rüyanın repertuarından çox hörmətlə yanaşıram. Çünki onun çox gözəl bir mahnı seçimi var. Bəlkə də yeganə müğənnilərdəndir ki, deyə bilmərəm ki, onun repertuarında pis, yaxın zəif bir mahnı var. Yaxşı çox, seçim. Çox ustalıq yaxşı seçim. Seçimdir, zövqü də çox gözəldir. Mən hələ o xəbərlərdən danışmıram. Xəbərləri açın, baxın, istəyir televiziyada, istəyir kütləvi informasiya vasitələrinin, misal üçün, saytları asıldı, boğuldu, özünü atdı, yandırdı, zorlandı. Nə qədər olar, hər gün bunu oxuyan bir gənc, hansı qənaətə gələr? Tamam, ölkədə baş verənlər də yazmasınlar. Mən belə şeylərin əleyhinəyəm. Yox, bunu oxuyan bir gənc hansı qənaətə gələcək? Apatiyaya düşəcək. Deyəcək ki, normal bir şeydir, gedim mən də özüm asım da. Gedim mən də zorluyum. Baxın, bizim vaxtı necə xəbərlər olub? Здравствуйте, товарищи. Artıq təbəssüm var idi, artıq insan yaşamaq istəyirdi, başa düşürsünüz. Ona görə də bizim, belə deyək də, o fake deyildi mi, Tarim müəllim? Saxta deyildi mi o? O Здравствуйте, товарищ arxasında baş da kəsilirdi, zorlanılırdılar da kimlərsə. Bu qədər deyil idi də. Murad, bu qədər deyil. Yəni, negativi çox təbliğ etdikcə çoxalır düşünürsünüz. Mən elə düşünürəm, mən belə şeylərin əleyhinəyəm və düşünürəm ki, yox, əgər, bir dəqiqə, siz iski cenzuranı əleyhinəm. Əgər KVN cenzuranı keçmir, bu elə şeylərdə keçməsin də cenzuranı. Misal üçün deyirəm də, misal kimi gətirdim. Yo, demək cenzura var. Demək ki, var ki, əgər KVN keçmir də. Hansı çıxışınızdan sonra o düymə basıldı sizə qarşı? Hansı səhnəcə? 2013-cü ilin konserti, sonuncu konsertimiz idi. Efirdə olan sonuncu konsertimiz idi. Mən düşünürəm ki, o 2014-dən ki, biz başladıq Milli Məclisinə bağlı o səhnəciklər göstərməyə. Mən düşünürəm ki, ondan sonra başladı bu qadağalar. Yenə də əsas kökünü ancaq qadağa edən məmurlar bilər. Biz ancaq fərz edə bilər. Siz tənqidlərinizdə Space kanalının özünü özünü vurğulayırdınız mı? Dəfələrlə onların verişlərini. Space-də yayımlanaraq. Bəli, bəli, dəfələrlə. Senzuradan keçirdi mi? Keçirdi. Yəni, Space özü, Space-in verilişinə edilən tənqidi göstərirdi. Göstərirdi, göstərirdi. Niyə ki, göstərməsin? Bilirsiniz, Vaqif müəllim özü, rejissor olaraq, vaxtı ikən özü də, misal 80-ci illərdə olan durumu tənqid edib. Bəli. Mənim üçün bu sual olub, özü cavab verə bilmirdim. Siz necə özünüz tənqid edə, tənqid edənləri qadağa edirsiniz? Demək ki, bu müstəqil tele radio kampaniyası deyildir. Əgər kiminsə sözünün önünə oturub durursa, demək ki, müstəqil deyil. Aydındır. Haqqınızda Xəzər TV və səhvələmsə Azərbaycan televiziyası sürətlər hazırladı. Bəli. Baxarkən ilk etdiyiniz şər. Heç nə deməmişəm. Heç nə deməmişəm. Yəni, nə güldüyüz, nə əsəbləşdiyiz, heç nə? Təbii ki, gülməli oldu, amma mən üçün ora cavab da vermədim. İndiyə kimi cavab verməmişim, heç verən dedim. Çünki ən böyük cavabı xalq verdi. Şərhləri yəqin ki, oxumuşsunuzdur. İnsanlar sizin tərəfinizdə oldular. 100%-ın yüzü də mənim tərəfimi saxladı və bir daha onlara təşəkkürümü bildirirəm. Çünki, bilirsiniz, xalqın gözü tərəzidir də, belə bir deyim var. Əgər burada bir 70-80% mənə dəstəkləsəydi, digərləri qarşı tərəfi, onda düşünərdim ki, nəsə bir problem var sözlərimdə. Amma burada 100%-in yüzü də məni dəstəklədi. Və həmin an, əgər səhv eləmirəmsə, Xəzər televiziyası ümumiyyətlə şərh bölməsini bağladı. Həmin paylaşımın altında. Bilirsiniz problem nədədir? Problem ondadır ki, bunlar mənim problemimdə öyle, onların problemidir. Onlar ancaq yiyəsiz adamlara cavab verirlər. Mən düşünürəm ki, məndən sərt, məndən kəskin sözlər də deyib kimsə onların ünvanına. Təbii ki,
deyib. Bu yaxınlarda bizim görkəmli aktyorumuz xalq artisti Rasim Balayev dəfələrlə deyib. Deyib. Niyə cavabını vermirlər? Aha, demək ki, qorxurlar, çəkinirlər. Çingiz Abdullayev deyib, Ayaz Salayev deyib. Amma görək ki, QVN, aha, bunlar deməli qadağadadır. Niyə yiyəsiz deyirsiniz? Yiyəsiz bir şey. Siz ölkənin əsas konsert meydançasında konsert versiniz. Sizin tədbirlərinizdə dövlətin, ölkənin çox önəmli insanları gəlir. O tamaşaçılardır, bilirsiniz. Sizin özünüzün şirkətinin təşkil etdiyi tədbirlər, ziyafətlər var, hansılar ki, çox ciddi qurumların nümayəndələri. Yiyəsiz, bilirsiniz nəyə görə deyirəm? Baxın, hər bir qurumun götürək ilə İdman Federasiyası da öz prezidenti var. Bəli. Demək ki, yiyəsi var, düzdürmü? Bəli. Hər bir telekanalın rəhbəri var, demək ki, yiyəsi var. Bizdə də Tahir müəllim, siz də öz qurumuzun yiyəsiniz. Mən Planet Paris Baku QVN saatının bədii rəhbəri və rejissoruyam. Başa düşürsünüz. Bu, yəni ki, bu ilə o dediklərinin arasında çox böyük bir fərq var. Həmin o federasiya prezidenti, misal üçün, haradasa dəstəkləyir komandanı, misal üçün, maddi tərəfdən dəstəkləyir. Biz isə, üzr istəyirəm ifadəmə görə, amma dilənçi kimi gedirik, qapı-qapı döyürük, sponsor axtarıq. İnanırsınız, vəziyyət necə acınacaqlı olub ki, gəlirsən, sponsor tapırsan, misal üçün, biz 3 ildən çoxdur ki, artıq Rusiya Federasiyası ilə işləyirik və bir neçə layihələrimizi artıq orada başlamışıq. Biri də artıq işimizi görüb, bu Kilimancarı. Bəli. MDB... Prodüseri sizdiniz. Bəli, prodüserindən mənəm, bir də Aleksandr Cikalı. MDB-nin 9 ölkəsində işimizi görüb. İşimizi görüb. Nəsə, bu haqda qoy kənar kritiklər danışsınlar. Mən sizə bir söz deyim ki, indi digər layihənin üzərində işləyirdik. Ətrafı deyə bilməyəcəm, amma onu deyə bilərəm ki, bu heç kim sponsor olmaq istəmir. Animasiya filmi idi. Aha. O da Rusiyada çıxmalı idi, o da Kaliningraddan Vladivostoka kimi, bəlkə də digər ölkələrdə də çıxmalı idi. Bizə ayrı bir şeydir. Bəli, Azərbaycanı tərənnüm edən, Azərbaycanı təbliğ edən, Azərbaycanda mövcud olan pozitivliyi, tolerantlığı, ənənələri təbliğ edən bir animasiya filmi idi. Uşaqlar üçün. Son 20-30 ildə heç belə film çəkilməyib, 3D formatında. Nə qədər lazımdır tərbə? Söhbət ondan gedmir. Mən artıq tapmışdım o vəsaiti də. Gəldim sponsor yanına, dedi ki, biz başlayırıq, get danış Rusiya tərəfi ilə. Sonra gəldim, dedi ki, yox, bilirsən, mənə zəng gəlib, deyiblər ki, QVN-dən işləmə. Bax, mən bunu öz, necə deyərlər, valideynlərim üçün, öz ailəm üçün eləmirəm, bax, mən bunu Azərbaycan üçün eləyirəm. Utanmırsınız mı? Ayıb deyilmi sizə siz belə şeyləri? Siktirirlər konkret olaraq. Demək, söhbət artıq sizin tənqidlərinizdən getmir, ümumiyyətlə sizin fəaliyyətinizdən getmir. Bəli, bunlar istəyirlər ki, biz, bilirsiniz, zəli kimi olaq, nə bilim, o, genə deyirəm də, dilənçi kimi gedək, yalvaraq ki, ay, qardaş, gəl bizə sponsor elə, ay, bacı, gəl bizə sponsor elə. Və yaxud da ki, hədəfiniz yalnız artistlər olsun, müğənnilər olsun. Heç bir ciddi bir yumura. Amma gedib, misal üçün, sponsor tapanda da deyir ki, yox, onlarla işləmir. Niyə mən onlarla işləmir? Bu, onlarla işləmir deyən, gələk özü bir, belə deyə, alternativ bir təklif eləsin ki, mən onlarla işləmir. Bilirsiniz, bu bizə çox toxunur. Mən heç vaxt, nə mən, nə Bəhram, nə Cabir, ümumiyyətlə, heç bir partiyiz, baxın, heç bir üzvü yalvarmamışıq, istəməmişik, demişik, sadəcə şərait yaradın, özümüz sponsor tapacaq. Digər üzvlərə də aiddirmi bu qadağa, yoxsa İmanov qardaşlarım? Bəhram bəzi telekanallarda görünür, ona görə deyirəm. Bəhram gedir öz işləri ilə bağlı, misal üçün, futboldur, sərgiləridir, kitablarda o haqda danışır. Demək, söhbət sizdən gedir. Söhbət QVN Partiyiz Bakudan gedir və ümumiyyətlə çalışırlar bu adı ümumiyyətlə tarixdən silsinlər. Nömrə 8. Nömrə 8 istəyirəm qulaq asırsınız. Cavan uşaqdır Tofiq Hacıya bilir, topmuş oğlandı, Voice Azərbaycanda oxuyub. Qəşən də mahnı oxuyub, qulaq asın. Və bu cür mahnıları təbii ki, efirə vermək lazımdır ki, insanların zövqü də düzəlsin də. Bəyəndiniz? Mən çox bəyəndim, təbii ki. Yəni, o bayağılığı görəndə, onun fonunda təbii ki, bu bir güldür. O alaqların fonunda bu bir, balaca da olsa bir rozadır. Bizim YouTube-da artıq 30 milyondan çox izləyicimiz var. Böyük bir ordudur bu. 30 milyon izləyici? Bəli.
30 milyon izlənməniz. İzlənməniz, hə. İzlənməniz. Hə, bəlkə düzdür. Vallahi mən elə şeylərdən uzaqam. Ağanatiyim məsəl üçün 1 milyon 500 mindən çox adam baxır. Aha. İlk layihəmizdir və bunu mən fəxr hissi ilə deyirəm ki, ilk layihəmizdir ki, 1 milyon nöqtəsini adlamışdı. Hal-hazırda reklamlarınız sosial mediada gedir. Bəli, və inanırsınız, neçə il biz bu konsertlərimizi Space-də reklam eləmişik. Bəli. 3 gündən çox topla bilməmişik. Bu il ilk dəfə olaraq sosial şəbəkədə reklamımızı gücləndirdik və uzun fasilədən sonra 4 gün konsert keçirmişik. Vaxtında bəlkə biraz reklamı çox olsaydı, bəlkə də 5 gün, 6 gündür keçirdik olaraq. Tərmən, bu qadağalar öz miqyasını da dəyişə bilər. Sabah sizdə, ümumiyyətlə, hansısa salonlarda çıxışınız dayandırıla bilər, hansısa kinoteatrlarda filmin, tamaşaların yayımlanması dayandırıla bilər. Təbii ki. O addımları özünüzü hazırlayırsınız mı? Və ümumiyyətlə, o məqamda Tahir İmanov və ümumiyyətlə İmanov qardaşları necə addım atacaq? Planet Parniz Baku hansı kursu seçəcək? Düşünmürəm ki, bu səviyyəyə gəlsin, çatsın. Düşünmürəm. Niyə düşünmürsün? Çünki başqa-başqa insanlardır hər birinə cavab deyə olanlar. Təbii ki. Təbii ki. Səbəb bu yəni səbəb şəxslər. Təbii ki, kinoteatrların öz rəhbərləri var. Aha. Klubların öz rəhbərləri var. Kanalların öz rəhbərləri var. Böyük konsert salonlarının öz rəhbərləri var. Aydın nəsə çox geniş cavab verdiniz. Hə, yəni televiziya nəyə görə biz qadağadayıq televiziya kanallarında? Ona görə ki, həmin o məmurların, hansılar ki bizim tənqidi qəbul eləmir, ora əlləri çatır. Bura hələlik deyirəm, əlləri çatmır. Bəlkə də nə vaxtsa çatdı, onda yəqin ki, nə bilim, çıxıb başqaları kimi taksi sürməklə pul qazanarıq. Burada nə var ki? Bunu keçmişdə etmişsiniz. Eləmişik. Etmişsiniz. Daş daşıyarıq, kubik daşıyarıq, nə bilim, fəhləli eləyərik. Təbii ki, işləyərək qazanmaq. Acından ölməriyik, bəli. Yaxşı bir şeydir. Problem yoxdur. Mən bir sizlə maraqlandırır. Mən bu sualı bir daha vermək istəyirəm. Ölkəni çətin illərdə təmsil edən bir qurum. 90-cı ilin əvvəlləri siz o illəri görməmişsiniz. Yadınızda da deyil o çətin durum, o valideynləriniz sizə deyə bilər ki, necə çətin bir durum idi. Saat 6-dan sonra küçələrə çıxmaq mümkün deyil idi. Xatırlayırıq. O zaman bizə deyirdilər ki, rus dilində oynayırsınız, rus dilində oynamaq olmaz deyə, həmin o bəylərin vaxtında. Bəli. Biz həmin dövrdə Azərbaycanı təmsil eləmişik. Azərbaycanı bayrağını qaldıran bir qurumuq biz. Necə biz 3 ildir televiziyada deyilik? Yəni, bizim əsas çörəyimiz oradan çıxırdı. Və sizi maraqlandırmır bu qurum necə dolanır? Onların ailələri, balaları, valideynləri necə dolanır? Maraqlandırmır sizi? Hansı çətinlikləri var? Ya və şükür bugünə. Amma mən bu sualı çox araşdırdım özüm-özümdə, daxilimdə. Və istədim ki, kimsə cavab versin. Misal üçün, əşi, özünüz bilərsiniz. Bu da mənim üçün cavabdır. Gedin, atlanın. Misal üçün, gedin, qarnınızı qaşıyın. Misal üçün, bu kimi cavab da ala bilmədim. Budur bizim, yəni ki, bizə qarşı olan hörmətiniz. Budur 90-cı illərdə Heydər Əliyev bizim konsertimizə gələndə deyə sizin ifadəniz, fəxrimizsiz. Nə lazımdır qulluğunuzdayıq? Deyirdilər. Deyirdi. Gəlin, istənilən vaxt, gəlin problemlərimizi araşdırın. Bir səhəbə ki, onlar haradadır o günlər? Parniz Baku KVN komandasına deyirdilər. Planet Parniz Baku, Parniz Bakunun ənənələrini də davam etdirən bir kollektivdir. O komandanın ən fəal üzvləri bu gün də fəaliyyət göstərir. Yo, o komandanın rəhbəri Anar Məmmədxanovdur. Bəli. Bu komandanın rəhbəri Tahir İmanovdur. Bu balaca fərq deyil axı. Söhbət ondan gəlir ki, hər birinizin əziyyəti biz dana bilmərik ya. Amma biz bayaq ki, sualda getdik insanlara dayandıq. Bəli. Mediyaya dayanmadıq. Yəni kinoteatrda okey, Heydər Əliyev sarayında okey, amma Space TV-də no okey. Söhbət ondan gəlir ki, bəlkə burada da insan faktoru öz rolunu oynayır. Vallah, yəni yəni, görürsünüz, yenə sual. Yenə sual. Cavabsız sualdır. Cavabsız sualdır. Yenə deyirəm, əgər bugünlər Planet Parniz Baku başqa bir sənətlə məşğul olsaydı, misal üçün, Figurdan Katani, Lidovoy Show, misal üçün, göstərsəydik, deyərdik, hə, bu başqa bir qurumdur. Bəli. Valla, inanırsınız, heç konsert strukturunda... Xət odur. Xət odur. Misal üçün, o vaxtı da biz televiziya proqramı ilə başlayırdıq, bugün də biz həmin... Xət odur, ulduzlar da odur. Razıyam bu məqamdan. Nömrə 7. İlk yaşımda güclü əllər göylərə atar. Öpürəm yorğun əllərini hayata. Təsir eləmədi. Eləmədi. Xeyr.
müəyyən insanlar, müəyyən personajlar sizin səhnəcilərinizdə qəhrəmandırlar. İnsanlar hər səhnədə, hər tamaşanızda o adamları gözləyirlər sizdən. Dövr dəyişir, zaman dəyişir, yaş faktoru özünü göstərməyən insanlar vəzifədən uzaqlaşır. Bir kədərli məqam deyilmi o obrazlardan ayrılmaq? Başa düşdüm. Təbii ki, haradasa bir kədər hissi keçiririk. Valla, ən böyük kədər hissini biz siz nə vaxt keçirdik? Tağı Əhməd işdən çıxardığında. Çünki Cabir onu elə bir duzlu, elə bir məzəli obraz yaratmışdı ki, inanırsınız, çox təəssüfləndi ki, Tağın müəllim bu siyasi arenadan uzaqlaşdı. Yox, mənə sual verir, Hacı Bala Abutalıbov deyir, artıq Bakı şəhər icra hakimiyyətidir. Dedim, bəli, icra hakimiyyətidir, amma baş nazirin birinci müavinidir ki, maşallah görün nə qədər hadisələr baş verir. Çox qəddarsız. Çox qəddar. Estağfurullah, yox. Biz qəddar deyilik, biz satirik. Biz qəddar başqa adamlardır. Biz təəssüflər olsun ki, satira elə iti olur ki, ona elə bəzi adamlar sizin kimi qəddar deyir. Amma satiranın incəliyi elə ondadır ki, o satira gələk iti olsun. Başqa bunun... Başqa cür ola bilməz satira yəni. Başqa cür, hətta mən sizə deyim ki, Sovet dövründə də satira çox iti olur. Əgər... Raykini xatırlayırsınız, misal üçün. Tək Raykin deyil. Kimin timsalında? Valla, Raykin özünü də götürsəz, onun eşşəklərlə şirlər haqqında bir hekayəsi var. Aha. YouTube-da elə yazsınız. Onda görəcəksiniz ki, Parniz Baku o hekayənin qabağında toya gedəsidir. Toya gedəsidir. Amma siz digər qəvənişiklərin çıxışlarına baxsanız, məsəl üçün Rusiyada, Ukraynada, məsəl üçün Ukraynada məşhur 95-ci kvartal komandası var. Zelenskinin rəhbərliyi etdiyi bir qurumda. Siz olan şovusuna baxın, sonra müqayisə edin Planet Parniz Baku. Yenə deyəcəksiniz ki, toya gedəsiniz. İndi bu danışdıqlarınızdan belə bir sual istəyirəm, sizdən cavab alın bu suala. Azərbaycanlıların ümumiyyətlə yumor hissini necə səciyyələndirərsiniz? Biz necə gülürük? Biz nəyə gülürük? Və nəyə gülməyi xoşlamırıq? Təbii ki, savadlı insan dombala qaçmağa gülməz heç vaxt. Təbii ki, savadlı insan ilk növbədə satiraya, mənalı mənaya bir fikir verər, önəm verər. Bu səbəbdən də QVN-in səhnəcikləri hətta 90-cı illərdə yaratdığımız obrazlar indiyə kimi aktual populyardır. Və öncə söhbətimizin əvvəlində məktəb, en sayılı məktəb səhnəcik yada saldı. 19 il keçib üstündə. Yox, demək bizim yumor hissimiz normaldır, satiraya münasibət. Mən deməzdim ki, bunu hamıya aid etmək olar. Amma geniş kütləni nəzərdə tutursunuzsa, onlar dombalaşmağa daha çox önəm verirlər. Təəssüflər olsun. Nömrə 6. Nömrə 6 görə bu təsir edəcəkmi? Rauf və Aygün. Rauf kimi? Nə deyə bilər amma? Aygün daima axtarışdadır və nalal olsun, işləyirdi öz vəzimi. Tez-tez tapır. Demək olar ki, hə. Böyük sənətkardır Aygün Kəsir. Bu mahında tapıb sizcə? Niyə ki, yox. Yəqin, belə deyək də, indiki zamanın tələbidir. O da zamanla ayıqlaşmalıdır. Bu səbəbdən də yəqin bu cür mahnılar oxuyur. Amma mənim üçün Aygün Kəzimova deyəndə sahilə çıxdı matros. Misal üçün. Gərayzadə. Bəli, Vagif Gərayzadənin mahnılarını. O, ümumiyyətlə, Vagif Gərayzadənin elə mahnıları var ki, bu artıq Azərbaycan estrada tarixinə qızıl hərflər yazılır. Bir an nəsə biz özümüz də hiss elədik ki, yəni qayıdaq o köhnə QVN formatına. Bu səbəbdən Milli Məclisi bərpa elətdirdik. Milli Məclis, misal üçün, ən birinci Milli Məclisi biz 96-cı ildə göstərmişik. 22 il bundan qabaq. O vaxtki spikerə paroz eləmişəm, şəxsən özüm. 30 mənim səhvləmiş. Yox, birinci parodiyam Rəsul Quliyeva idi, sonra Murtuz Ələskərə. Hamısı da normal qəbul edib bunları. Düzdür, Rəsul Quliyeva istisnadır bu siyahada. Amma Murtuz müəllim... Normal qəbul etməmişdi Rəsul Quliyeva. Yox, normal qəbul etməmişdi. Normal qəbul etməmişdi. Sonra milli liderimiz Heydər Əliyevin müdaxiləsindən sonra vəziyyət düzəldi. Hətta sonra məni Rəsul Quliyeva... Nədən sezdiniz ki, normal qəbul etməyib? Nəsə baş verdinmi? O, nədən hiss elədiniz? Sizə necə gəldik? Əlimdən tutdu. Kulis arxasında əlimdən tutdu, dedi ki, sən edimləriniz gəlmişsindir. Yəni, belə çox agresiv formada. Və sizin reaksiyanız? Mən
21 yaşım var idi. Reaksiyam necə oldu? Deyim ki, yox, mən qorxmadım. Nə danışırsınız? Mən belə təbii ki, qorxdum. Mən deyərdim, yox. Ölkənin ikinci adamı əlindən tutub və görürəm ki, loru dilində desə, bəli, nayezd eləyir. Ve ancaq Heydər Əliyev müdaxilə edəndən sonra vəziyyət, o gərginlik biraz... Və münasibət. Münasibət dəyişdi. Gərginliyi aradan qaldırdıq. Hətta vaxt keçdi, Rəsul Quliyev məni Milli Məclisin iclaslarının birinə də dəvət elədi. Dedi ki, gəl, bax, əslində necə baş verir hər şey. Siz orada deyil, göstərdikləriniz hamısını ağıldı. Amma mən deməzdim ki, nağıldı. Nağıl olsaydı, heç vaxt geniş kütə buna gülməzdim. Hər nağılda da biraz gerçək var. Bugün sizinlə paralel digər bir komandada fəaliyyət göstərir. Mən əslə müqayisə aparmaq istəmirəm. Amma iş sistemi, baxıram, görəm ki, ortaq məqamlarımız var. Söhbət bu şəhərdə komandasından, kolleqlarından gedir. Coşkun Rafael və Müşfiq, hansı ki, o da həmçinin bir QVN getirməsidir. Sizə görə, sizin iki komandanın prinsipial fərqi nədədir? Bu şəhərdə Planet Parniz Bakuda nə ilə fərqlənir? Rafael İskəndərov olduqca bir istedadlı aktordur. Mən hətta deyərdim ki, müasir dövrün ən istedadlı komiklərindən biridir. Fərq... Yumurunuzun prinsipial fərqi. Onların, belə deyək də, bu konsertləri efirdə göstərirlər deyə, təbii ki, müəyyən bir çərçivədədirlər onlar. Yəni, bu səbəbdən də onların konsertləri bizim konsertlərdən fərqlənir. Yəni ki, onlarda elə ciddi tənqid də yoxdur, onlarda elə ciddi satira da yoxdur. Çox gülməli və məzəli səhnəciklər göstərirlər. Soft. Bəli, yumuşaq, belə deyək. Hansı ki, sabah onu efirə də verirlər, çünki dövlət strukturlarını tənqid eləmirlər. Satiraları elə də iti deyil. Bu, onların seçimidir və hər bir seçimə hörmətlə yanaşmaq lazım. Nömrə 5. Davamına qulaq asmaq istəmirəm, çünki bu stildən xoşum gəlmir. Rock sizdik deyil. Rock yox. Rock bizdə soft rocklar var ya. Hə. Misal üçün Freddie Mercury. Çünki orada muzika var, melodiya var orada. Sarı sual ünvanlamaq istəyirəm. Nəyə görə sarı? Çünki... Sarı sual da sarı pressadan işləyəcəm. Elə bilin ki, sarı pressadan gəlmə bir sualdır. Niyə sarı sual deyirəm? Çünki bəzi şeylər şayələr üzərində olur. O, faktlara əsaslanmayan bir məsələdirsə və ortada əgər qalmaqallı məqam varsa, oradan bir sarılıq var da, sarı rəng çaları var biraz üzərində. Sualım canı ondan ibarətdir ki, deyilənə görə sizin zamanında Anar Məmmədxanov ki, Barney Is Baku kollektivinin işinə xitam verdi, onu yekunlaşdırdı və daha sonra siz o adı, o brendi yeni bir teatr olaraq gündəmə gətirməyiniz, veriliş çəkməyiniz, sonra da çıxış etməyiniz onun xoşuna gəlməyibdi. Və bu səbəbdən bəlli bir dönəm hətta münasibətləriniz soyuq da oldu. Bu gerçəkdir, yoxsa uydurmadır? Sual sarı da olsa, mənim cavabım sarı olmayacaq. Yaxşı. Qırmızı cavab gəlsin. Qırmızı cavab olacaq. Qırmızı cavab gəlsin. Demək, tarixə nəzər salırıq. Düzdür, hər şey bəli. Faktları sevir. Ona görə faktlar ondan ibarətdir ki, Barney Is Baku fəaliyyətini davam etdirə-etdirə mən artıq Planet Barney Is Baku-nu yaratmışdım. Və artıq, belə deyək də, Barney Is Baku-nun konserti gedə-gedə Planet Barney Is Baku-nun 7 buraxılışı işıq üzü görmüşdür. Lider TV-dən. Lider TV-dən, bəli, təbii ki. Yəni, burada Anar... Vəziyyət lap kəskindir ki, mən şəxsən çox inciyərdim. Yox, niyə inciməkdən söhbət... Var idi mi bu inciklik, var idi mi? Bilirsiniz, yox. Biz hələ bunu komanda dağılmamışdan əvvəl bir qənaətə gəldik ki, komandanın hər bir üzvü Barney Is Baku ifadəsinə, Barney Is Baku brendinə onun bir haqqı var. Çünki hər bir komandanın hər bir üzvü canlı qoyur bu yolda. Tər töküb, qan axıdıb, canlı qoyub, gecələr yatmayıb, bizim gecələrimiz məşqlərdə keçib. Ona görə burada təbii ki, bu sual sarıdır, amma cavabın başa düşdüyünüz kimi qırmızı oldu. Yəni ki, tam faktlarla sizdən danışıram. Amma tam cavab vermədiniz, o incikliyi olmaması bizim maraqlı. İnanmıram ki, tək Tahir İmanova görə komandanın fəaliyyətini xitam verilə bilərdi. Yox, sizin fəaliyyətinizə görə xitam verilmədi. Sualın canı odur ki, sizin mövcudluğunuza görə, bu şəkildə davam etdiyinizə görə Anar Məmmədxanov sizdən incikməyəsi. İncikliyə, yox, Anar Məmmədxanov buna görə məndən incimiyib. Amma lap belə, belə deyilə, təmiz, ədalətli danışmaq istəyiriksə, hamımızın arasında incikliyə olur.
müxtəlif səbəblərdən. Təbii ki. Biz bu heç vaxt səbəb olmayıb. Əsl dostluq elə budur da. Əsl səmimi dostluq budur. Qardaşlıq budur. Çəkişməsən bəlkə. Əgər sən məsəl üçün evdə ailə üzvündən incə bilirsənsə, aha, bu təbiidirsə, dostların arasında incilik niyə olmasın? Adi belə deyək də, ərlə arvadın arasında incilik olur. Aydındır. Bu insan xislətidir. Yəni ona görə bu haqda danışmaq. Yəni qlobal bir hadisə deyil yəni. Təbii incilik həmişə olur. Sən niyə misal üçün gedib falan kəsə salam vermisən? Misal üçün də, sən niyə vaxtında məşqlərə gəlməmisən? Sən niyə gedib mənim dalınca danışmısan? Olub belə söhbətlər. Ancaq düşmənçiliyə gətirməyib bu heç vaxt. Və indiyə kimi də mən anaların ailəsi ilə də bizim Allah çox, rəhmət eləsin. Allah rəhmət eləsin. Çox sıx münasibətimiz var. Övladları ilə belə artıq o münasibət biz dostluğa çevirib. Çünki aramızda elə böyük fərq də yoxdur yəni yaşda. Qızının məclisindən o görüntünü də gördü. İnan tamaşaçılarınız da sizin qədər kövrəyləmişdi ona. Ona görə o görüntüləri görəndə. Когда ты родилась, моложе были мы. Почти как ты сейчас, и нас связала жизнь. Belə deyək də, əksəriyyəti hamısı şayədir. Şayə, əsasən şayədir. Bəli, inanmayın. Nömrə 4. Sənsən dünyamda, eşqinim vanım. Müasir Azərbaycan estradası deyəndə ilk növbədə Tunzalə çox sevirsiniz ha onu çox. O yenilikləri ilə Azərbaycan estradasını zəngin edib, çox yeniliklər tətbiq edib. Təbii ki xarici estradasının belə deyək də, o incəlikləri var, onları mənimsəyib tətbiq edib. Bəli, təbii yaxşı sintezidir. Bəli, burada mən bir qəbahət görmürəm. Mən Tüzarı xanımın sonuncu konsertində də oldum. Çox böyük zövq aldım. Mənim çox xoşuma gəldi. İfası, yanaşması, səhnə mədəniyyəti. Çox, belə deyək də, zövqlü bir konsert idi. Çoxdan Azərbaycanda belə konsert olmuyor. Nəyə görə Novaya Armeniya hansı ki nəticələrinə görə bizim komandanın uğurlarından daha geridə idilər, qaldılar Moskvada, artdılar, layihələrlə bugün bütün Rusiya mediasını ələ keçirdilər. Bizim uşaqlar sanki o şöhrətin qızmar şuaları altında Bakıya dönüb karyera qurmaq istədilər. Yalan sözdür. Onlar... Yaxşı, istəmədilər. Niyə bizim uşaqlar Bakıya döndülər? Əslində, qalmaq fikrimiz də var idi. Bəzi uşaqlardan... Timur Weinsteindir, Ənvar Mansurovdur, Samir abla. Onlar qaldılar. Pərən-pərən qalmaqdan. Bəli. Layihə ilə qalmaq. Layihə ilə biz 2002-ci ildə o vaxtı məşhur bizim iş adamı Telman İsmailovdan da dəstək gördük. Dedi ki, qalın burada, gəlin Rusiya kanallarının birində yumoristik veriliş edək. Yəni ki, bu belə deyək də, standart sözdə olsa inanın mənə. Mən dedim ki, xeyr, biz vətənimizdə işləmək istəyirik. Bizim orada işimiz var, lider telekanalı ilə bizim müqaviləmiz var. Biz oradan bilərdik ki, bizi ilk qadaq edən lider telekanalı olacaq. Biz bunu bilmirdik. Amma indi inanın mənə ki, yenə şansımız var. Yenə gedirəm qapı-qapı döyürəm. Deyirəm ki, əlaqələr qalıb. Bəli, ilkin mərhələdə, misal üçün bizim indi real danışımız var STS kanalı ilə ki, serial yaradaq orada, yumoristik serial. Niyə misal üçün STS-də Poslednyi iz Magikan ola bilər, amma Pervi iz Mamedovuq ola bilməz. Kenti başda nə qərimənlərdə? Bəli, STS-də bizim danışığımız da var, razılıqlarını da almışıq. Amma gedirsən ki, sponsorla danışırsan, gənə eyni məsələdir. Mən bu məsələni... Yəni geç deyil təzən o əlaqələr. Mənə ki, biraz gecikmişik biz. Artur Canibekyan elə bir sistem qurub ki, orada yəni daş atırsan Qalustyanlara, Martırsanlara dəyir. Yenə də geç deyil. İmanovlar nə eləyə biləcək onların içində? Onların qurduğu o sistem, Monopoliyanın içində. Biz mənə orada bir söz dedilər ki, bizim mövzu təəssüflər olsun, onlar üçün təəssüflər olsun ki, elə də artıq... Yeni deyil. Yox, əslində elə bir mövzudur ki, onu... Bu mövzuya heç kim müraciət eləməyib orada. Magikanlar mövzusuna hara gedirsən, Magikan, Magikan. Rusiya bir Magikan, o TNT Magikan, hər yerdə. Həm Mamedovlar işlənməyib. Yoxdur. Görürsünüz, hətta onlarda böyük bir serial olub, Drujba Narodov. Heç orada da Azərbaycanın obrazı yox idi.
Siz böyük vətən müharibəsi haqqında filmlərə fikir vermisiniz? Həm Sovet dövründə, həm də indi müstəqil dövründə. Yəni falan yoxdur. Gürcü var, misal üçün, Tacik var, Özbək var, Qazaq var, Azərbaycanlı yoxdur. Belə təəssürat yaranır ki, böyük vətən müharibəsində azərbaycanlılar savaşmayıb. Halbuki 300 min qurban vermişik biz. Babalarımız, ulu babalarımız canını qoyub. Demək, sizə təklif olundu, siz dediniz ki, biz vətəndən uzaqda darıxacaq. Bəli, amma indi yenə də deyirəm ki, biz... Biraz dəsəbləşdim. Bəli, biz... Belə bildim, təklif olmuyor. Biz bu istiqamətdə işləyirik. Və bizi o sponsorlara kimsə zəng eləyib deyirsə, onlarla işləməyin. Qoy onlar... İndidən bu işə bir xitam versinlər. Çünki biz burada da olmasa başqa ölkədə sponsor tapacaq. Çünki maşallah imkanlı azərbaycanlılar tək Azərbaycanda yaşamır. Yəni dəstək ola nə qədər ki, gec deyil. Bəli, mən sözün yaxşı mənasında sırtıq adamam. Axıra kimi gedəcəm. Axıra kimi də qapıları döyəcəm və lazım olan qapını tapacam. Bu sahədə İmanov qardaşlarının söz düşərkən belə bir ifadə deyilir ki, yaxşı tayı, pis tayı. Cabir İmanov yaxşı tayıdır, Tahir İmanov pis tayıdır. Necə bu şöhrəti qazanmışsınız siz? Niyə? Cabir mediyadan həmişə uzaq olub. Cabir məndən fərqli olaraq danışmayıb. Hə, yəni əslində, yox, bəs sizin ümumi dostlarınız, tanışlarınız da bunu deyirsə. Hə, nə bilim, valla. Ümumi dostlarımız, tanışlarımız onu birinci dəfə deyişdirəm. Ola bilər, valla. Onda demək ki... Sizə deməzdir, təbii ki, mənə deyilir. Mənə demirlərsə, deməli, dalınca danışırlar. Əlləri günahlara batır da, belə çıxır. Ya, pis mənə demirlər, deyirlər ki, Cabirlə daha rahatdır razılaşmaq. İnsanın dalınca danışmağın pis və yaxud yaxşı mənası yoxdur. Bax, görürsün, mənə gəldim, mən məzəli sual verdim, siz bax, o sualı var. Hər ikisi qeybətdir, hər ikisi. Yaxşı. Ondan birinci dəfə deyil bunu eşitirəm, ona görə deyirəm sizə. Bəli, bunu dəfələrlə eşitmişəm. Tahir çətin adamdır, Tahir Cabirlə dil tapmaq daha asandır. Bunu eşitmişəm. Nə olar ki? Tahir təkəbbürlüdür. Aha, bunu eşitməmişəm. Eşitməmişsiniz? Deyil. Bunu eşitməmişəm. Siz təkəbbürlü deyilsiniz. Sizcə. Ona Allah bilir. Təkəbbürlüyəmsə cəzanı alaram. Köhnə məhəllərin tikilməsi, sökülməsinə özür istəyirəm, pozitiv yanaşırsınız. Bir məhəllə səhnəciyinin arxasında dayanan, onu təqdim edən insan kimi, sizdən bunu eşitmək qəribə oldu, hətta köhnə məhəllələrin sakinlərinə də. Var, sualınız yerinə düşdü, çünki biz bu yaxınlarda Məhəllə 3 filminin çəkilişlərinə son qoyduq. Bu Məhəllə 3-ün divizi də Bakının sonuncu məhəlləsi, belə gedir. Bağlayırsınız məhəlləni ümumiyyətlə. Biz bağlamırıq, artıq bu dövlət proqramıdır. Bütün məhəllələr sökülür. Təbii ki, bir tərəfdən mən bunu dəstəkləyirəm. Çünki artıq orada infrastruktur dağılmışdır. Artıq bilirsiniz ki, o evlər çox bərbat günə gəlib və bundan sonra da onların mövcudluğu təbii ki, sual altına qalırdı. Amma o biri tərəfdən orada elə bir arxitektur binalar var ki, misal üçün, onları saxlamaq olardı. Və əgər səhv eləmirəmsə, bəzilərini saxlayıblar ki, gələcək nəsillərə göstərsinlər ki, belə, belə olub, indi belədir, müqayisə edin. Bu yaxşıdır, yoxsa o yaxşıdır? Simasını itirmirmi şəhər o söküntülərdə? Simasını itirsə də, əsas mənliyini itirməsin. Bax, mən belə deyərdim. Bakının özünə görə... Estetik tərəfdən? Estetik tərəfdən təbii, bunu baxın da buna. Axı, bu nədir belə? Burada harada bir estetika görürsünüz? Bu köhnə məhəllədə öldə, Sovetskilərin danışırız misal üçün. Sovetski bundan da bərbat gündəyə təsir var arasında. Amma mən sizinlə razıyam, yəni belə soruşmamı baxmayın, işim odur ki, soruşmalıyam, amma mən sizinlə razıyam. O sökülməliydi, o sökülməliydi və mən bunu dəstəkləyirəm o mənada ki, birincisi şəhərin ekologiyası təmizlənəcək, nəyə görə? Çünki yerində böyük parklar salınır. Bəli. Kanalizasiya sistemi artıq başa düşdüyünüz kimi çox bərbat gündədir. O düzələcək. Nə bilim, digər o infrastruktur layihələri həyata keçiriləcək ki, bu ancaq Bakının xeyrinə olacaq. Və yenə deyirəm, əsas odur ki, Bakının vizit kartı var da, bax, bizim içəri şəhərdir. Onun ətrafında olan küçələrdir, İstiqlaliyyət küçəsi, Neftçilər prospekti. Əsas mənim üçün, bax, oradır ki, O daha tarixidir. Bəli, o özünü qorusun, saxlasın. İşıqlandırma sistemi əla, təmizləmə əla, amma ora sökülsə artıq, bax, onda
Ardasa Belediye'de. Oo, cinayet var. Signal düğmesine bak. Su alın bir başka bir hissesi de var. Yani misal şu, ümumiyyətlə bizim bu köhnəliyə bağlılığımız ne demek diye. Atalarımızdan, analarımızdan neyi görürük? O sandıqlar, işlenmeyen şeyler, aktual olmayan ne bileyim, sabunlar, çılçıraqlar. Yani bu xüsusiyyət ümumiyyətlə kök salıb artık ve bütün sahələrdə özünü göstərir. Köhnələr yenilənməlidir. Yani biz buna meyilli deyilik. Problem tabii, budur. Tabii. Əsas odur ki, biz keçmiş o binaları sökməklə keçmişimizi sökməyək. Tariximizi sökməyək, o qoruyub saxlayaq. Tarix tək o küçələr deyək. Biz bəzən o köhnə salxaq binaları bağlayırıq keçmişimizə. O deyil. Əslində o deyil. O deyil. Hə. Yəni qanunla baxsaq, əksəriyyəti onlar o Sovetin vaxtında bir söz vardı, naxalstroy. Yəni ki, öz başına gəlib tikilib. Və sadəcə olaraq dövlət gözləyir. Əksəriyyəti də elədir əslində. Kanalizasiya sistemi bərbat, infrastruktur bərbat. Mən özüm yolları bərbat. Həyatda böyümüşəm. Mən də 10 il yaşamışam Sovetdə. Mən 25 il yaşamışam. Mənim uşaqlığım orada keçib. Yəni özüm bilirəm bu vəziyyəti. Kənardan demək deyil. Bəli, bəli. Onun içində yaşayan adam yaxşı olmuşam, bəli. Narahatçılıqları çoxdur. 10 kvadratda 50 nəfər yaşayırdı. Başa düşürsünüz? Hərəsi də mən heç kimi qınamıram, yenə deyirəm. Amma gələk, həmişə biz düzgünlüyə fitva verək də. Çünki bəli, başqa cür yaşamaq çox çətin olacaq. Yenilənməliyik, haqqına danışmalıyıq. Təzələnməliyik. Biz istəyirik, başa düşürsünüz, o 10 kvadrat sökülməklə bizim qlobal öz problemlərimizi həll eləmək istəyirik. Kreditlərimizi bağlamaq istəyirik, övladımızı evləndirmək istəyirik. Xeyr, dövlət sənə ancaq yaşadığın kvadraturaya görə pul verə bilər. Sənin böyük problemləri həll eləmək üçün siz hər kvadrat metrə 1500 manat verilməsini doğru hesab edirsiniz. Mən anlamadım. 1500 manat hər kvadrat metrə bu nə dərəcə doğrudur? Elə suallar verirsiniz ki. Yalnız da suna dəstək oldunuz. Axı mən dövlətə dəstəyəm bəli bu arada. Amma yenə deyirəm, istisnalar var ki, dövlət özü də bunu başa düşür və güzəştə gedir. Aydındır. Belə bir ifadə var, tezis var ki, biz sovetlərdən çıxdıq. Sovetlər bizdən çıxmadı. Yəni, beynimizdən, fikrimizdən, düşüncəmizdən, tarimanı şərh etsin bu fikri. Gəlin, əvvəlcə Sovetin pis, belə deyək də, o amillərdən danışaq. Sonra yaxşı. Buyurun. Pis amili nə idi? Ən pisi də mən misal üçün. Müstəqilliyimiz yox idi. Müstəqilliyimiz yox idi, bir. İnteligensiyamızın, belə deyək də, ən parlaq nümayəndələrini güllələyib, sürgün eləmişdi. Bir qismin güllələyir də, bir qismin manqurtlaşdırırdılar. Bəli. İndi gəlin, yaxşı şeylərdən danışaq. Təhsil. Təhsil yüksək səviyyədə. Səhiyyə yüksək səviyyədə. Baxın, həyatın ən belə deyək də vacib amillərdən danışaq. Dostluq, bir dənə kişi sözü kifayət idi ki, sən ona inanasan və bilirdin ki, qarşı tərəf sözünü yerinə yetirəcək. Səmimiyyət. İndi 1000 dənə kontrakt imzaladılar. Bu sovetlərlə əlaqəsi var. Ay, bu kontrakt burada imzalayayım, burada. Axı, yox, necə yəni? Biz Sovetin dövründə yaşamışıq. Ateizm dövründə. Amma o vaxt Allahdan daha çox qorxuruq. Amma indi ateizm yoxdur. Yəni ki, tolerantlıqdır. Hansı dini istəyirsən seç, amma Allahdan heç kim qorxmur, görürsünüz. Bu elə belə o rus dilində bizə deyir. Lirik. Təhsil, səhiyyə dedik. İnsanlıq, dostluq, qardaşlıq sözün əsl mənasında idi. Elə ehtirasla danışırsınız. Bəli. Siz Sovetləri sevirsiniz demək. Niyə ki, mən o dövrdə yaşam, o mənim tarixim, mən onu necə silim? Mən bəstəkar Süleyman Ələsgərov, xalq artisti, professor, dövlət mükafatı, mənim babam. Süleyman Ələsgərovun yübileyini keçirdəndə, mən onun mindən çox şəkillərini skan eləyib, mahnılar ifa olunduqca, orada LED ekranda onları verir. Allah verir. Sizdən razı olsun, möhtəşəm bir konsertə keçirdiniz. Da orada. Bəli, möhtəşəm. Mənə dövlət strukturunun nümayəndəsi irad tutdu ki, dedi ki, orada Fikrət Əmirovdur, Süleyman Ələsgərovdur, bir də ortada Aram Xaçaturyan dayanıb. Aha. Və SSRİ xalq artisti, məşhur erməni bəstəkar. Ha, niyə? Biz onu, neyə? Onu bir tərs silə bilərsiniz, dedim, xeyr. Mən Süleyman Ələsgərovun biografiyasını silə bilmərəm. Bu onun biografiyasıdır. Bu dövr idi də. Bu dövr idi. O dövrün reallığı idi. Mənim də dövrüm, yəni ki, insan kimi formalaşmağım Sovetlər Birliyində baş verib. Mən, misal üçün, simpatiyanız var yəni. Mən böyük bir fəxrlə, böyük bir simpatiya ilə
o dövrü yada salıram. Aksebriyat dövrünü, Pioneer dövrünü, Komsomol dövrünü. Şəxsi məqamlar. Hər bir şeydə biz gərək yaxşılığı da görək də. Gərək. Bu insan, baxın, pillə-pillə formalaşırdı. Əvvəlcə aksebriyat olurdu, Pioneer olurdu. Biz makulatura yığırdıq, metalolum yığırdıq. Daxili rəqabət artıq onda yaranır. Stop, mən oca kövrəlirəm. Mən onu biraz görmüşəm. Görürsünüz. Amma indikilərə baxın, toylara girirsən, uşaq belə oturur. Hamı telefonda gadget. Salam oğlum, belə eləyir. Salam. Ay, yolsuzluğa abi, çıxdıq. Abi, bu nə gözəl insandır, nə qəşəy uşaqdır bu. Başını qaldırmır. Amma bizim vaxtda, salam oğlum, əleykümə salam, əmi, baba, başımızı qaldırırdı. Böyük kiçik var etdə. İndiki uşaqlar elə bir, nə bilim, zombi, robot kimi böyüyürlər. Hətta müasir pop musiqini dinləyirsinizmi? Həvəskarsınızmı? Mütləq, mütləq dinləyirəm. Yenə deyirəm, təəssüflər olsun ki, əksər hallarda mən əsəbləşirəm. Aha. O başlayır, axşamın seyri olsun, əziz tamaşaçılar. Çılar. Azərbaycanda, Azərbaycan xalqı, bunda bu an mən ya televizoru söndürürəm, ya da ki, radiyasını alıram. Amma simpatik adamlar var. Yaxşı iş görən adamlar var. Siz özünüz. Mənim çox xoşum gəlir sizin fəaliyyətiniz, mahnılarınız. Hətta özümüz də oxuyanda, ondan qabaq digər müğənnilər oxuyurdu, amma çox düzgün addım idi. Bəstəkar özü-öz mahnılarını oxuyanda daha da təbii alınır. Daha təbii. Təşəkkürlər, çox sağ olun. Mən Faiq Süzəddinovla uzun illərdir. Faiq mənim çox gözəl oxuyur, özü yeri gəlmişkin. Özü oxuyanda, özü oxuyanda. Şirindir çox. Mahnı təbii ki, başqa bir nəfəs alır. Çünki digər müğənni eyni səviyyədə oxuya bilməz onu. Faiq müəllim o mahnıya canını qoyur. Bəli, mən razıyam, tamamilə razıyam. Hər də mənim verişimdə Faiq müəllim fortepian arxasına keçir, bir adli bütün bir ürəyindən gəldiyi kimi oxuyur. O qədər zövqan, Faiq müəllim, niyə oxumursunuz? Ona görə də bəstəkar hərdən bir öz mahnılarda ifa etməlidir. Necə ki, bunu Murad Arif edir. Təşəkkürlər. Yəni, Steve Wonder, Steve yox, Amurada. Tamam. Əvvəlcə özümüz gülər, sonra o birsilər də. Biz niyə həmişə özümüzü Steve Wonder'dan, Sting'dan müqayisə etməliyik? Biz müqayisənin yerində ondan sonra bir cəhd göstərək. Tamam, bizdə yoxdur da. Nə Steve Wonder var, nə Sting var. Bu indi sağ olanlardan yoxdur. İstəsəydik, olardı. Hə, yaxşı, o razıyam bu fikirdə. İstək lazımdır. Yəni, həm cəmiyyəti formalaşdırır. Bu bir layihədir də. Əgər biz məqsəd qoysaq ki, misal üçün, kimisə Azərbaycandan o səviyyəyə gəlib çatdıraq, inanın ki, mənə eləyəcək. Hər şeyin əsasında pul deyil. Yoxsa Steve Wonder, Sting öz istedadına görə gəlib o boyda populyarlıq qazandılar. Təbii ki, istedadlıdırlar. Amma pul olmasaydı, məsələnin maddi tərəfi olmasaydı, aha, yəni ki, ona lor dilində raskrutka deyilir. Raskrutka eləmək üçün də nə eləmək lazımdır? Yəni, bir bazar olmasaydı, onlar orada... O pul olmasaydı, heç vaxt o Steve Wonder, elə Steve Wonder elə öz ştatında, hardasa Amerikada qalıb, bir orada elə o məkanda bir populyar müğənnidir. Bəlkə bizdə də var ya, hardasa kənddə, bucaqda, hardasa. Yox, misal üçün, bax, böyük bir layihədir də, mən bunu dəfələrlə demişəm, gedib ünvanına çatmır. Niyə biz həmin o Azərbaycan xalq mahnılarını 10 məşhur, belə deyək də, dünya şöhrətli ulduzlardan oxuya bilmirik. Misal üçün, o Pavarotti and Friends var idi bir layihə. Bəli, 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 bəli. Niyə ki olmasın? Misal üçün, Sarı Gəlinə oxusun Tünzalə ilə elə həmin Sivvandır. Misal üçün... Muleylinə oxusun Beyoncé. Misal üçün. Niyə ki yox? Səvuş Kərimi bir vaxt... Ermənilər etmiş də bunu, Baku Transit, Moskva, Yerevan, nə bilim, nə layihələri var idi. Səvuş Kərimi bir vaxt böyük layihələr düz-düz gedir. Ay, necə gözəl layihə idi o? Səvuş Kərimi bir vaxt gözəl layihələr yaratmışdı. Amma bunun raskrutkası... Dəstək olmaq lazımdır də, buna pul vermək lazımdır, pul bıraqmaq lazımdır. Bu layihə ilə dünya turnesinə çıxmaq lazımdır. Başa düşünüz, bax, gəldim, axır ki, tapdım o sözü. Dünya turnesinə çıxmaq lazımdır. Burada da melodiya var, görürsünüz? Var. Yəni, müasir ritm olmasa, ritmsiz bir də bunu ifa eləsə, melodiya hiss olunacaq. Məktəb hiss olunur. Bəyəndiniz. Çox bəyəndim. Mən Natıvan abimini həmişə bəyənmişəm. Hətta W3O tərkibində. Yeri gəlmişkən, bir çox müğənniləri də tənqil etmişsiniz. Heç incəyən olubmu? O qədər. O incəyən, hədə qorxu gələn. Müğənnilə? Hə, heç vaxt yadından çıxmaz, hələ
Parniz Baku tərkibində olarkən Rəhim Rəhimliyə paroz eləmişdi. Bilmirəm hardan xəbər tutub gecə ilə bizə zəng gəlib ki, onu çıxartmaq lazımdır oradan. Rəhim sizə zəng gəlib. Hə, zəng gəlib ki, Cabir onu eləməməli. Cabir o qədər zəng gələn olub ki, oldu. Bu hədə qorxu deyil də, bu xahiş olub. Yox, o hədə qorxu, amma mən deyirəm ki, hədə qorxular da olub. Mən demirəm Rəhim Rəhimli tərəfdən. O qədər olub, o qədər olub. Nömrə 2. Elşad Xosenin bir dənə mənfi cəhəti var. O da onun qeyri-punktuallığı, məsuliyyətsizliyi. Özü kimi ikinci istedadlı rapper axtarmayın. Mən onu uşaqlıqdan tanıyıram. Bir məktəbdə oxumuşuq. Düzdür, məndən balacadır yaşda. Amma bax, Kvendə oynayıb bu insan. Özü çox qəşəngdə oynayıb. Yaxşı aktyormuş. Yaxşı aktyordur. Bizə 189 saylı məktəbdə pis aktyor oxumuyor. Alınsa yaxşı. Salih çox yaxşı müğənnidir. Yaxşı, yaxşı da səsi var. Rasim Balayev Elza Seyidcahanı biabır etdi. Dedi ki, Elza Seyidcahan şeirlər oxuyur, ona deyən yoxdur ki, gedişinlə məşğul, sən şair deyilsən. Rasim Balayev Elza Seyidcahanı biabır eləmir və bunu bizim bayağı jurnalistlər düzgün yazmır. Rasim Balayev Elza Seyidcahanı tənqid elədi. Elza Seyidcahan da mən düşünürəm ki, böyüyün sözünü qəbul edib, haradasa bir nəticə çıxarmalıydı özünə. Amma o başqa bir qənaətə gəldi. Elə bir qənaətə gəldi ki, onu kitab bağışlamalıdır. Yəni, yenə deyirəm, onun şəxsi işidir. Amma yenə deyirəm, Rasim Balayev tənqid eləyib, düz deyib. Yetim Eyvazın oğlu cinsiyyətini dəyişdi. Belə bir xəbər. Doğrudan trendlərdə ən üst xəbərlərdən biri oldu. Dəhşət. Space TV-nin efirində, verilişlərin birində fahişələr üçün kursların açılmasını müzakirəyə çıxarıb qonaqlardan biri deyir ki, bunu qeydiyyata almaq lazımdır, lisenziyalı bir iş olmalıdır Hollandiyadakı kimi də. Yəni, sonra onlar deyirlər ki, mənim televiziyadan başım çıxmır. Sonra da onlar deyirlər ki, yox, mən onları düzgün yerə yönətmirəm. Aha. Halbuki mən onları düzgün yerə yönətmişəm, çünki bəzi saytlar olaraq telekanalizasiya deyiblər, onda susublar, heç nə deməyiblər. Mən yönətdiyim yer kanalizasiyadan təmizdir. Bu il Azərbaycanda 112 qadın özünü öldürüb, 11 nəfəri az yaşlı qızdır. Belə bir xəbər gündəmdir. Bu vaxtda biz danışdırdıq. Bu vaxtda danışmışdıq biz. Növbəti manşet olan məsələ, Azərbaycanda bir aparıcı kamera sönəndən sonra əli ilə nalayiq hərəkət edibdir. Tacirə Zeynallı, ona görə də onu işdən qovublar ARB kanalından. Düz deyiliblər. Bu cür insanları televiziyanın qapısına buraxmaq olmaz. Bakıda sərnişin avtobusunda seksual maniak peydə olubdur. Qadınların qocaların gözünün qarşısında öz tələbatını ödürmüş. Sovetin dövründə yaşamayıbdır, yəqin, ona görə. Növbəti xəbər, tanınmış bir aktyor, Rıza Rızayev adında bir aktyor, direktoru döyübdü. Səbəbi də odur ki, məktəb direktoru ilə aktyor arasında mübahisə bir neçə ay əvvəl Rıza Rızayevin bacısı 220 nömrəli məktəb liseyində çalışan Zeynəb Rızayevin vəzifə səlahiyyətlərinin dəyişikliyi edilməsi ilə başlayıb. Yəni, müdür müəlliməsinin səlahiyyətini dəyişib, qardaşı gəlib müdürü döyüb. Bilirsiniz, yaxşı olardı ki, məlumatı bir tərəfli verməsinlər. Çünki burada hamı... Ha, bu xəbər amma manşət olub, buna bəli, görə... Bəli, burada hamı direktorun tərəfini saxlayıb. Təbii ki, belə də olmalıdır. Amma mən bir vətəndaş kimi istərdim hər iki tərəfə eşidim. Yeraltı suları ola bilər bu xəbərin. Kişinin arasında söhbət elə olardı. İki kişinin arasında necə söhbət olar? Bəli, əgər biri obisindən narazıdırsa, gəlib çənəsindən vurur, direktorun. Sonra gedirlər, barışırlar, hətta dost da olurlar. Necə ki, bizim vaxtı olur. Gedirlər xaşa. Aparıcılığa başlayan Şöşü reytingləri alt üst etdi. ATV kanalında yeni bir şoudur, Şöşü aparır. İndiki televiziyamızda da nə deyə bilərəm? Abir Məhərəmov işdən çıxarıldı. Mən dövlət, belə deyək də, rəhbərinin işlərdə müdaxilə edə bilmərəm. Onun hər bir fərmanı bizim üçün qanundur. Növbəti manşet xəbər xalq artisti Faiq Ağayev bu xəbərə münasibət bildirdi və dedi ki, varlığı ilə təhsil sisteminə illərdir ləkə gətirən tip. Niyə, tənqid etdi. Niyə o rektor olanda danışmırdı? Niyə indi danışırıq? Bir tək Faiq Ağayev yox, təsvir olsun ki, əksəriyyət belədir. Biz ancaq yıxılanın dalınca danışırıq. Biz ancaq güclünün yanında oluruq. Biz ancaq insanı işdən çıxardanda başlayırıq onu onun dalınca danışmaq. Amma vəzifədə olanda təsvir olsun ki, Paris Bakudan başqa heç kim onları tənqid eləməyib. Amma biz vaxtıykən Abil Məhərəmovun başlıq etdiyi qurumu da tənqid eləmişik. Abil Məhərəmov da bu tənqidi yüksək səviyyədə qəbul edib. Hətta rektor ola-ola bizi bu yaxınlarda universitetə dəvət eləmişdi tələbələrlə görüşə. Hə?
Hətta. Belə. Son xəbər, son 7-8 gün ərzində 4-0 Kosova'ya uduzmuşuq. Yığma olaraq. 1-6'dır deyilər. 6-1'də Sporting'a dinləmişuq. Yəni, idman xəbərləri necə şərh edir Tahir İmanın? Futbol xəbərləri deyək. İdmandır, futboldan biraz uzaqam ama... Ama qurbanım, biz de çox gedirik. Bəli, hörmət etdiyim qurbanım çox yaxın gəlir. Çox böyük nailiyyətləri var bu adamın. Dərhal biz onun nailiyyətlərini yaddan çıxardırıq. Dərhal yaddan çıxardırıq ki, Azərbaycan futbol tarixində ilk dəfə Avro kubuklara bizi Qurban Qurbanov çıxardıb. Dərhal Qurban Qurbanovu biz düşmən eləməliyik. Niyə? Niyə? Mən bunu başa düşə bilmirəm. Mənim üçün Qurban Qurbanov sabah 10-0'da udursa kiməsə, o artıq bir qəhrəmandır. Qəhrəman da olacaq. Nömrə 1. Arvan, göstəri şəşələmə, Bakı mənim evimdə eşələmə. Fuck show business, fuck tiki show, bizi viewları keşələbə. Bakı mənim evimdə... Çevirin başqa radio stansiyası. Başqa bahnımız yoxdur, biz də gəldik çatdıq Tahir müəllim. Yox, xayiş edir. Sizlik deyil. Mən dedim, axırda bir Rəşid Beybutovdan, Şövkət Ələkbərovdan nəsib olacaq. Onlar bugün oxudur. Heç olmasa buna bir, belə deyək, o söhbətimizin sonunda xəbbəyəndə olsun. Həyatda bəyə happy end olur hər dəfə. Təbii. Doğrudan? Həyat naxıldır da. Happy end-i biz özümüz qoymalıyıq. Amma deyirək, hamı axırda ölür. Orası elədir. Biz ölsək də əməllərimiz yaşayacaq. Tamam, bu pozitiv notda da mən sizə sağolaşım. Çox sağ ol. Təşəkkür edirəm ki, bu qadağalı dövrdə məni yaddan çıxartmadınız. Qorxmadınız, dəvət elədiniz. Yüreğimizdəsiniz.